Bu günlərdə Dövlət Sosial Müdafiə Fondunun sədri Elman Mehdiyev Azərbaycanda pensiya yaşının artırılmasının vacibliyi barədə açıqlama verib. Onun sözlərinə görə kişilərin pensiya yaşı 63-dən, qadınlarki isə 60-dan 65 yaşa kimi artırılmalıdır. Amma həm söhbətimiz olan Bakı sakinləri məsələ ilə razılaşmadıqlarını bildirdilər. Bir 5 gün qabaq çıxar. Mən demirəm az verir, çox verir, onun özü şey. 5 gün bir 5 il qabaq çıxar. Bu 5 ildə bu pensiyasını yesin də nə olar? Yazıqdır. Fəhliyik. Biz əlimizin qabarınına qazanmış oluruq. Buna burad 5 ildə qaldırır ki, öləndə cənazəyə qoyanda kəfən pul verir mi? Cənazəyə qoymamış verirsin o pulu, mən də alım 5 gün yeyim. Toya gedəmirsən, yasa gedə bilmirsən, cəmiyyət işinə çıxa bilmirsən. Heç olmazsa yalan söyləyəmizə Allah yəyətə. Mən belə deyirəm, mən o pensiya yaşını qaldıranlara tam narazıyam. Avropa ölkələrinin bizim ölkələrdə düz deyil. Axı, orada yaşayırlar 70 yaş, 75 yaş, bizdə yaşayırlar neçə yaş? 65 yaş gücün yaşayırlar. Deməli, pensiyaya çıxmamış vətəndaşa ölməli ya da uzaqbaşı bir il pensiya almalı. Ona görə də mənim fikrimə qalsa 60 yaş ən münasib yaşdır. O vaxt siftə yaxşı çıxdıq. 300 manat, 400 manat sonra hərə bir barmaq uzatdı, qırıq-qırıq-qırıq-qırıq indirdilər, gətdilər. Lab aşağı 150 manata çıxartdılar. İndi sonra da biraz artırdılar, indi 170 manat aldım. Bu yaşda 52 yaşım var. Mən istəyirəm tez çıxam da bu veteran kimi. Mən bu 50 manatla nə uşaq saxlamaq, nə kommunal xərci saxlamaq olmur. Hər gün toy var, üzür var. Bunu mən demək istəyirəm, biz 5 ilə damatın şeyini azaltdığına görə ömür azalıb indi. Vallahi azalıb deyirəm. Sosioloq Əhməd Qəşəmoğlu'nun məsələyə münasibəti də bir mənalı deyil. Əvvəla pensiya özü nə deməkdir? İnsanlar müəyyən dövr yaşadıqları vaxt vergi verirlər. Bu vergi müəyyən bir faiz uzun müddət. Bunlar da yaşlanandan sonra, ehtiyac olandan sonra əmək fəaliyyəti, qabiliyyəti azalanda bunlara kömək lazımdır. Çünki insanlar yaşlananda xəstələnirlər, başqa problemləri çıxır ortaya. Və bu da müəyyən bir yaşdan sonra baş verir. İndi bugün idarələrdə işçiləri 65 yaşına qədər saxlayırlar, 70 yaşına qədər saxlayırlar. Onun məsələyə dəxli yoxdur. Yəni, bütün dünyada yayılmış bir praktika var. Müəyyən yaşdan sonra hər bir insanın, dedim, ən azı müalicəyə, dərman almağa böyük ehtiyacı olur. Və indi də bilirik ki, dərmanların da qiyməti yüksəkdir. Müalicə şərtləri də elədir ki, yüksəkdir. Və 60 yaşından yuxarı insanların, deyək ki, 63 yaşında kişilər pensiyaya çıxır, o vaxt kifayət qədər müalicəyə ehtiyacı olur. Yaxud istirahata ehtiyacı olur. Ona görə düşünürəm ki, indiki vaxtda konkret olaraq, Azərbaycanda pensiya siyasətini dəqiqləşdirmək üçün elmi təhlilə çox böyük ehtiyac var. Yəni, bax, bu məsələlərin baxımından mən yenə deyirəm ki, bizim bütün dünyada belə nüfuzu get-gedə artmaqda olan, gözəlləşən ölkəmizdə pensiya təminatı sisteminin təkmilləşməsinə çox böyük ehtiyac var. Bunu da elə-belə fəhmlə təkmilləşdirmək olmaz. Bunun arxasında ciddi elmi təhlillər olmalıdır. Azərbaycan Dövlət Statistika Komitəsinin məlumatına əsasən, Azərbaycanda orta ömür 70 il təşkil edir. Bu isə o deməkdir ki, təqaüd yaşı artırılarsa, ömür boyu çalışan orta Azərbaycan vətəndaşının cəmi 5 il istirahat etmək imkanı olacaq.